Rusya bu yıl Ermənistan'a 500 milyon dollar değerinde silah sursat verecek. Silahların ilk hissesi artık İrəvana çatdırılıb. Özde de bu silahlar müdafiye yok, məhz hücum silahları olan Smith raketlerinden ibarətdir. Bu sözleri mətbuata açıqlamasında ekspert Natiq Cəfərli deyil. Ekspert bildirir ki, Rusiyanın özü Şimali Koreyadan, İrandan silah alır. Ukraynaya təcavüzünə görə hər bir kütləyə raketə ehtiyac duyur. Amma Ermənistana yarım milyard dollarlıq silah göndərir. Bəs deyirlər ki, Ermənistan Rusiyadan qopur, qərbə inteqrasiya olur. İlk gündən bunun yalan olduğunu, Kremlinlə birgə oyun qurduqlarını izah etməyə çalışdı. Qərbin bəzi dairələri isə ağzı ayrıq şəkildə ya həqiqətləri görmür, ya da görməzdən gəlib özlərini daha da nüfuzdan salırlar. Halbuki Rusiyanı Cənubi Qafqazda urvasız edən məhz Azərbaycanın addımları oldu. Kreml bölgədə zəiflədi. NATO dövləti olan Türkiyə başının attığı addımlar nəticəsində bölgədə ciddi oyuncuya çevrildi. Ekspert onu da vurguluyor ki, Rusiyanın Ermənistanı silahlandırdığı haqqında bir neçə gündür təsdiqini tapan məlumata Bakıdan münasibət bildirilmir. Belə yanaşma yanlış və ziyanlıdır. Görünəsə odur ki, Cənubi Qafqazda sülhü heç kim istəmir. Ən böyük təhlükə də məhz budur. Rusiya sülh olacaqsa daha da zəifləyəcəyini, hər iki ölkəyə olan qalan təsir rıçaqlarını itirəcəyini bilir. Ona görə də sülhdə maraqlı deyil. Fransa və bəzi qərb ölkələri isə ya ağılsız, ya da elə Rusiya ilə əvvəlcədən əl bir olduqlarına görə sülhə maniyələr yaradırlar. Bəlli olur ki, dayanıqlı sülhdə Türkiyədən başqa heç bir xarici ölkənin marağı yoxdur. Bu məqamda Azərbaycan və Ermənistan rəhbərlərinin üzərinə ciddi məsuliyyət düşür. Bütün maniyələrə baxmayaraq sülh danışıqlarını dərinləşdirməyə cəhdləri davam etdirməli, sülhə aparan yolda ilkin razılaşma protokollarını imzalamalıdırlar. Dünya çox qarışıb, hələ daha çox qarışacaq. Dünya manyak liderlərin kürovuna çevrilir. Siyasət institutunun beynəlxalq hüququn məhv olduğu günlər yaşayırıq. Belə bir məqamda Cənubi Qafqazda sülhün bərqərar olması çox vacibdir. Bölgəmizi ciddi təhdidlərdən kənarda tutmaq lazımdır.